Salamlar, hoş gördük hər birinizi yeni vlogda. Bu vlogu meşə ilə, meşə gəzintisi ilə başladım. Ne kadar suyla təmizləyir. Mən gələn kimi dayanırlar, təmizləsələr çəkərdim. Üfürür zibilləri yoldan, qırağa doğru. Rəsidəyə bacamayam. Qaçdı, getdi qabaqda. Aycın da gəlib yürüyüşə. Axtarışda yox bayaqda. Məni tapdılar, onu biraz iş tapdıq. Oy, it gəlir, oy. Getdi. Şimdi isə yiyəsi var. Boynu bağlıydı, qaçdı yiyəsini dalına. Şey kuşların sesi var. Geçek hava var. Serindi. Kuşların sesi var. Belkalar var. Ettim yakında. Cüya idmana çıkmış yok. Bir ne kadar? 15 dakika. Cazip oturmuş yok. Kimka yerli. Da uzakta bir tane dələ var. Ah, bu noxuna gedir. Yaxına gəlsəydi çəkərdim. Hər mən meşə videosu qoyanda bəzən yəni yazırsınız ki, qorxmusunuz tək gəzməyə, ayı olar. Nə bilim nə çıxar? Elə bil ki, bura şəhərin içindədir də meşə, Moskvada meşəliklər çoxdur. Ya ən yaxşı cəhəti odur ki, elə şəhərin mərkəzi, kənarları, hər yer meşələr, meşə parklardır. Burada meşənin hər bir qırağı şəhərə çıxışdır, trasaksdır. Biz tərəfə, oradan içəndə, oradan ayrı rayona, daldan başqa yaşayış kompleksinə çıxır. Bir tərəfi çətdir, yəni mədənin parkdır belə. Təmizlik işləri gedir, abadlaşdırırlar, keçən ildən başlayaraq. Yol saldılar, skamekalar, nəzarətdə olan bir yerdə. Elə yeçə heyvanlar yoxdur, amma qızlar çəkdiyi kimi belə ilanlar olur birdən. Təbiətdə hər şey olur. Belkalar, dələlər olur. Nə deyim sonra? Qızlar qaçdılar. Ya hələ qorxulu heyvanlar yoxdur, amma ki tək gəzmək narahatlıqdır. Tək, yəni ki tək gəzmirik da, həmişə ya 2-2 ya 3-3 tək çıxıb gəzmirik meşədə. Kollektiv gəzirik. İdman eləyənlər çoxdur, səhər tezdən yürüyüşə qaçışa çıxanlar çoxdur. Güzel. Ucu cəşifləri, ay Allah, çaş arıq olardı cibimizdə. Konfet yiyər görəsən. Ay, Natavan, qabağımıza ilan çıxıb. Özə jivoy. Hə, yazdığım kimi bu kadrlar keçən dəfə mən siz çıxanda keçiblər, mənə də atıblar. Sizlə paylaşdım, meşəmizin canlı sakinləri tanış olun. Yəni, ən qorxulusu bu ilanlardır. O da dərinliklərdə olur. Biz də ancaq salınan yollarla gəzirik. Əsas uşaqlarla gələndə çalışırıq ki, torpağa düşməyək aşağılara. Bunda. Bugün fonçikləri qumral pişirmək istəyir. Sən xəmir yoğura bilsən qumra? Yet. Bəs nə təhliyəsə bu xəmir yoğururlar? Bəs pişir də eti yavrıdır. Onu hələ etdi, hə. Onu eləmişəm deyir. O yavandakı bunlar bu. O yaş yaşlarını bilsin. Gəl bana köpəm. Sən də kömək eləyəsən. Ay xoşalma. Bir kilo onun hardasa, bir kilo olsun da. Mama, dən gəl, dən gəl, dən gəl. Elə, elə, elə. Mama, getirir, ağzımız deyə olan. Al, onda sən bura vanilya əlavə elə. Al, birinci... Mama, yo, mama, yo. Hə, bunu yeçə qaba elədim deyə. Birinci apara kimi burada hazırlayayım. Amma apara kimi eləməyəsəm də, elə bil, biraz təmiri, biraz burada yumuşaq. Hə. Amma nə nədir, vso? Hə, vso, tezəm.
vanilli sahırdı, şeker vanilli, bir tane de vanilin bir parça da çok geçen iyi dersin. Bunu da alabilir üstüne. Duruştu bir parçayı. Reseptler bölmesinde, malumat bölmesinde reseptimi takip edeceğim. Haradasa 3 yemek kaşığı çimi şeker tozu. Böyle. Bu kadar duz. Harda sar 400 ml 500 ml içimi sütü karıştır. Karıştır. Bir de 100 ml içti su. Ben de suyu da sütün üstüne ilave edeyim. Sütün biraz içtiydi diye dedim koy soğuk olsun soğuk suyla. Karıştır. Soğuk yapacağız. İki tane de yumurta sındıra. Ben ne diyorum, ne diyorum, ne diyorum. Aa, там желточек валяется. Сейчас мы его вот так. Молодец. Видишь? Все просто. Она смогла? Я даже головку тушмяли. Карштер. Да, вот. О, все. 100 грамм да яйца. Ondan biraz bura alabilirim. Ha karıştıralım sen. Sonra burayı kaytararım. Karıştır. Kuratını karıştır. Tamam. Мне в нос, пожалуйста, не делай, а то я чихну. Böyle karıştır. А дай, а дай мне. Попробуй. Дай мне. Bana bitti muka. Yo içi yandan bu kızlarım içi yandan ne eliyestiler. Niye bu şey boys? Ponçikler bir şeresi yok bu günlerim. Ponçikler yaptı kızardası yok. Biraz sütümü karıştırın. Kaytarım bura. Gel. Bunun geçen hamur yoğurası bana. Мы помешаем. Сиза, ты мало хочешь усну, да? Вообще, это я первая тебе предложила помочь. Да. Потому что это я с баном захотела. Я перемешаю пока вот мука. Внизу прям мука лежит. Да уж. Я хочу. Я миллион раз. Я не знаю, как делать муку. Сейчас я узнаю. Я понимаю. Взять, скажу. Мам, вот это руками, да, сделать? Не знаешь? Вот это руками сделать, мам. Вот в таком виде муку трогала. Первый раз. А я трогаю только муку приготовить. Ну не считаю, когда мне было 4. Я же трогала так. А я это маслом сделать, чтобы не прилипало. Мама! Что тебе надо? Мам! Так пока она будет вот это подниматься, мы что? А мы за это время, можно мы сделаем клубничный и шоколадный вот это начинку и вот... Отуховка дай нам, да, мам? Тавада кызардыла. Мама! Шоколадный глазурь я делаю. Остальные 10, 20, 15, 5 еще. Сделаем, ну, глазурь. А самый главный ингредиент, это пасты. Да, или пасты пьешь, если ты сам, да? Нам бельми, да? Ну, всегда с посыпками. Она всегда посыпку вот так берет и ест ее. Ну что, я не посыпку. Моя хамерамейс, майлансан. Керак бейм пончиклерне кайролу. Сейчас принесу. Xəmir acıdı, mayalandı. Bir dəfə də yoğurub qoydum ki, acısın. Onda xəmir daha gözəl olur. Həm də mayanın ətri tamamilə çıxmış olur xəmirdən. Sonra belə bütöv bir taxtanın üzərində yayıram.
Eğer tahtanız balacadırsa iki hissiyə bölün içindəni. Biraz qalın şəkildə yayıb yumru halqa formasını da kəsirəm. Qalınlığını göstereyim. Baxın belə bu qalınlıqda. Yəni çox da nazik olmasın. Bunları kəsəndən sonra bir də gözlədirəm ki, biraz da özünə gəlsin, şişsinlər. Sonra yağda qızardım peraşki kimi. Belə istənilən formayla kəsə bilərsiniz. Yumru formada olan, məsələn, piyalə ilə, kasa formasında. Məndə hazır kuruq dairə vardı. Şirniyyatlar üçün nəzərdə tutulmuş dəmir oyla kəsirəm. Və ortasının yumrusunda kiçik bir, hansısa bir banka qapağı ilə, amma kiçik ölçülü, diametri daha balaca olan. Mən də nasatka, yəni krem başlığı ilə kəstim ortasının açı halqaları. Kənarda qalan xəmirləri toparlayıb, təzdən yayıb, yumru halqalar şəklində kəsəsiyəm. 1-10-15 dəqiqə bunlar şişəndən sonra pişirirəm. Bol yağda qızardıram tavada. Elə ortasından kəsdiklərimi də ayrıca qızartdım ki, şariklər şəklində uşaqlar yerlər, istədikləri kimi ya şokolata batırıb. Bir də təzdən yaymaq istəmədim onları. Çox da yaxşı alındı belə. Kənarda da qazanda görürsünüz kakao, şəkər tozu. Мама, да я это кину. На, Алине, на мама оставай. Мама, спасибо. А это тесто для чего? О, да, пончик-то. А где дверь нам взяли? А можно я? Или в горсон? Не худое, да, мама? Yumru dəmirlə də yaymaq lazımdır qalın. Salfetka sərdim, üstündən də bunlar sərim. Yağı çıxsın, bir qat da salfetka aralarına sərəsi. Mən bunu da qarışdırırım. Çıxmasın da. Varmışı, nasıl ağızım? Glazur hazırlamışam. Kakao, şəkər tozu. Çıxılıyor. Süt, kakao, şəkər tozu qaynadıb pişirib qalınlayanda götürəsiyəm. Bir də içərisinə yağ əlavə eləyəsiyəm. Dəqiq qədərlərini aşağıda qeyd edəyərəm yeni məlumat bölməsində. Bu əzlərin buna batırmaq istəyirəm. Uşaqlar şokoladlı istədilər çünki. Belə üstünə şəkər pudrası da səpmək olardı və yaxud glazur pişirmək başqa. Şokoladla, qaymaqla glazur hazırlamaq olardı. Mən sütlü sütlü hazırladım. Смотри, вот это и вот это. Можно? Я это хочу. Можно еще? Можно три вот это? Мы ее с шариками сделаем. Не-не-не, давайте вот это лучше. Мам, давай это. Не, ну зачем? Ну зачем? Это мы с шариками. Ну так сначала это, а потом несколько шариков. А это зачем? А это для меня, не для вас. Так, вот это знаешь, что за цветы? Это мак. Они очень красивые. Так, мам, посыпь. Я не видела теперь, а сейчас увидела. Мама, а пончики как? А как мы на пончики будем сыпать? Мама, возьми шоколад, мы будем прям полностью макать пончики. Мы натерем шоколад с крышкой, возьми.
Мама, ты же сама, а ты же сама вот это делаешь. Украшаешь. Мама, и ты сколько взял бы ты? А у них тут разница. Не, не одинаковые. Это больше, это меньше. Берем там, где меньше. Sen nerelerdeydin sahilde? Çölde gitmiştim. İspanya'da oturmuştum. Çölde gitmiştim. Aynen, ben çölde oturmuştum. Это мой пальчик, это мой. Это мой. В серединке мой. Там стоят. Вы пальцем не показываете, на видео. Да. И вот. О, а пончик можно брать. А я пончик. Это мастик. У меня пончики там не будет. Это мастик. Мастик. Uşaqlar payla. Uşaqların pançikləri hazır. Yaxşı, çay sizirəm. Bizim povar da bişirdilər. Bizim samalarlı povar. Ana i iki dənə povar. Bir sestra, bir ikinci bəni var. Necə qıstat sayacaq? Tut. Mən də o çeyirəm kusma olasın. Samı kusma pançiki priqatavlini əzlər. Baxın, bunun da üstünə fındıq səpdik. Bunun da üstünə pasıpka. Mama, mənə yazqaşu. A burda var klubnika yəşo. Alça. Banu sevimlisi. Alça. Götürün, hələ pontik götürsün baş qabına. Həm də bizən bir dişə. Mən də sizə çay süzürəm. A dajte mne tozhe v serединке pontik tam. Etdə? Da. Nasıl istəyir Banuş? Banuş, bunlarım sırf bunlar üstünə səpmə noğullu istəyirlər. Bunlar mənə dişim ağrı deyə fındıqla eləmişəm özünü. Ya, a možda dva pončik vəzmə? Nə qədər istəyirsən, olar. Ya, sırf kusmə. Ama o şu kusmə tam, tam tak mələqa və biz nə çiyinik üçün. Çay qaynardı. Götürün, biraz üstünə soyuq bir soyuq əlavə edeyim ki, qaynar olmasın Banuşa. Banuya ver onu. Спасибо. Bunlar yumuşaqdır, qurudu əlincə. Nə tədi Banu? Vkusla. Nəşə olsun. Bana yedin pançiklerden. Ha, sıxış ha geldi. Ya kaydetliyor, bakaş. Pokaydın, bakaş. Bu ilə sözünü hazırladı. Geçek görünür. Sizlə bir yerdə daha bir günün, daha bir vlogun sonuna çatdıq. Bəyəndinizsə like işarəsi basmağı unutmayın. Bu aralar Banu da biraz nasazsı deyə daha çox evdə vaxt keçiririk. Çalışıram ki, onun da başını qatım, sevdiyi şirniyyatlardan hazırlayım, həmçinin sizlə də paylaşım. Hamınızın evinə sağlıq, səadət arz edirəm. Hələlik!